Mən Bakı Peşə Şəhərlər Akademiyasının İbtidai Riyaziyyat və Məntiq Məllimi Tural Məllim. Bugünləri sizə faiz məsələlərinin izahını verəcəm. Məllimlə, deməli, burada əlaqə nömrəsi qoymuşam. Deməli, çox suallar gəlir mənə dərslərin gedişatı ilə bağlı. Onlayn şəkildə dərslərə qoşulmaq istəyənlər. Əlaqə nömrəsi burada verilibdir. 070-367-32-22 nömrəsi ilə mənimlə əlaqə saxlasın. Ətraflı məlumat verəcəm. Magistratura hazırlaşan müəllimlər üçün də məntiqdən dərslərinə qeydiyyat davam edir. Həm də məntiqdən özümün izahlı məntiq kitabında var. Əldə etmək istəyənlər bu nömrədən əlaqə saxlaya bilərlər. İndi isə gəlin keçək faiz məsələlərinin izahlarına. Deməli müəllimlər, mən sizə bu günləri faiz haqqında qısa məlumat verəcəm və sonra əsas məsələlərin izahını verəcəm. Faiz məsələlərinin yəni iddialan geniş şəkildə digər izahları YouTube kanalında var. Orada baxa bilərsiniz. Bu günləri mən bir də Telegram kanalım var. O kanalı da qoşulub, adını olub, orada videolara tamamını baxa bilərsiniz. Mən burada ən çox soruşulan sualları izahını verəcəm. Əvvəlcə faiz haqqında qısa bir məlumat deyək ki, faiz nə idi? Faiz ədədin hissələrlə ifadəsidir. Ədədin hissələrlə ifadəsidir. Yəni, yüzdə bir hissə götürülür. Misal üçün, tutaq ki, məsələn, ən sadə bir şeydir. 20-nin 40%-ni tapır. Bu nə deməkdir? Yəni, mən 20-nin 100-dən 40-a olan nisbətini tapıram. Yəni, bakterik hissələrlə olan nisbətidir. Yəni, bu o deməkdir ki, 20-nin 40% hissəsini tapıram. Yəni, 20-ni sadəcə vururam 40-a, bölürəm 100-ə. Bax, yenə deyirəm, 20-nin 40%-ni tapır. Bu, 40-ın 100-ü olan hissələrlə göstərişidir. 100-də bir hissəsidir. 20-ni vurub 40-a bölürəm 100-ə. Bu da cavab 8 edir. Yəni, buradan sıfırların ixtisarı gedir. Cavab 8 qalır. Yəni, buradan mən başa düşürəm ki, faiz nə deməkdir? Faiz. Tam iş faizdir. 100-dür. Tam iş 100%-dir. Yəni, bu, ədədin 100-ə olan nisbətidir. Yəni, faiz dedikdə ədədin 100-ə olan nisbətidir. Bax, bu şəkildə faiz məsələləri gedişatı bu. İndi faiz məsələlərində necə suallar düşürməyə? Həmin sualların, deməli, mən sizə izahlarını verəcəm və həmin sualların izahını sizə göstərəcəm. Deməli, sual, belə bir suallar düşürməyə? Baxma, həmin sualların, deməli, izahlarını sizə verirəm. Məsələn, belə bir sual neçə müddətdir ki düşür? Deyir ki, 20% artımla 20% artımla banka qoyulan pul 20% artımla banka qoyulan pul bir il sonra 3000 manat oldu. Bax, düşən sualları sizə izahını verəm faizdən. 3000 manat oldu, yəni imtahana düşən. İndi deyək ki, artım neçə manat olub? Bizdən artımın qiymətini soruşur. Artım neçə manat olub? Aha, deməli, sual necə olub müəllimlər? 20% artımla banka qoyulan pul bir il sonra 3000 manat oldu. Artım neçə manat oldu? Bayaqları mən sizə dedim müəllimlər. Deməli, dedim ki, faizdə tam iş 100%-dir. Və mən, deməli, burada 100%-i sizə göstərəcəm. Yəni, baxın, bu dedik ki, 100% tam işdir. Bunu yadda saxlayır. Bayaq bu haqda dedim, 100% tam işdir. Artıq bu banka qoyulan pul 20% artımla qoyulsa, deməli, 100-lə həm də 20% toplayıram, 120% eləyir. Yəni, artım nə deməkdir? Artım sizin xeyrinizədir. Əgər yadda saxlayın, artım varsa 100-dən toplayırsan. Endirim olsa çıxırsan, bax, buradan yazıram, yəni artım olanda toplayırsan, endirim olanda çıxırsan. Bir də deyirəm, artım olanda toplayırsınız, endirim olanda çıxırsınız. Və bank məsələləri artımla olandır. Çünki banka qoyan adam pulu istəyir ki, oradan müəyyən qədər mənfəət, xeyir götürsün. Bu da 20% artım götürüb birilə, eləyir 120%. 120%-in qarşısına yazıram mən 3000 manat. Yəni, bunun artımı 3000 manatı, pulu 3000 manat olub deyək onda.
Ve ilçin məbləğ neydi? İlçin məbləğ 100%'dir. Çünkü tam iş 100% olur. 100%'a yazıram x. Ve bütün bu faiz meseleleri hamısı tənasüblən edilir. Tənasüb necə olur? Çarpaz şəkildə. Baxın bu şəkildə. Yəni tənasüblən edilir. 120'ni vururam x'a. 3000'i vururam 100'e. 3000'i vururam 100'e. Buradan da x'in qiymətini tapsaq, x bərabərdir. 3000'i vuraram 100'e. Bölərəm 120'ye. Buradan da ixtisar yaparsaq, sıfırlar gelir. Deməli 3000'də x'in də 12 nesilə yerləşir. 250. Ona vuran da 2500 olar. Yəni, belə çıxır ki, deməli, burada bizim alacağımız qiymət 2500 manat olur. Deməli, bu arada aparıb banka 2500 manat pul qoyub. Bu adam deməli, banka 2500 manat pul qoyub. Və əvəzində 3000 manat xeyir olubdur. Yəni, 3000 manat alacağı olubdur. Bəs bunun artımı neçə manat olub? 3000'dən də təzdən 2500'ü mütləq çıxmalıyam. Çünki bizdən artımı soruşur. Deməli, testin düzgün cavabı 500 manat olacaq. Testin düzgün cavabı 500 manat olacaq. Bir də deyirəm, bax, bu artım deyil. Yəni, bu pul 3000 manat olubdur. 20% artımla. Deməli, 120% olubdur pul. Əvvəlki məbləğ, ilkin məbləğ 100% idi. Və mən 3000'i 100'ə vurub 120'yə böldüm. 2500 manat bu adamın banka qoyulu puldur. Bəzi namizədlər burada səhv edirlər. Götürürlər cavabı. 2500 götürürlər. O şəkildə götürənlər də olur. 2500 götürmək səhvdir. Bizdən artımı soruşur. 2500 bunun banka qoyduğu puldur. Bunun artımı 3000'dən təzdən 2500 manata çıxırıb 500 manat olur. Deməli, testin düzgün cavabı 500 manatdır. Bu hissədə fikir verməyiniz tələb olunur. Aha, bayaq dedik endirim. Gəl endirmə də artıq məsələ eləyək. Həmin qayda ilə edilir. Həmin qayda ilə edilir. Belə bir sual. Məsələn, indi paltar alışverişdə endirim olur adətən. Orada məsələn yazır ki, 40% endirimlə 40% endirimlə 40% endirimlə 150 manata 150 manata deməli satılan mal 40% endirimlə 150 manata satılan mala neçə manat endirim edilib? Satılan mala deməli neçə manat endirim edilir? Neçə manat endirim edilir? Deməli, burada baxırıq məlumlar. Baxın, 40% endirimdir. Bayaqlarım dedim sizə, artım olanda topluyurduq. Endirim olanda isə deməli, biz çıxırıq. Baxın, burada yenə tam işi biz 100% götürürük. Bizim tam işimiz 100%'dir. Buraya yazırıq 100%. İndi 40% endirim deyilsə, biz deməli, bu 100'dən çıxmalıyıq 40'ı. Artıq bu mal 60%-nə satılır. Daha 40%-nə satılmır. Çünki biz buna 40% endirim eləmişik. Artıq bu mal 60%-nə satılır. Bayaqlarım topluyurdu bankda. Çünki bankda artım sözü var idi. Endirim sözü olanda çıxırıq. Deməli, bu mal 60%-nə 150 manata satılır. Buraya yazılır 60%-ə 150 manat. Bəs ilkin məbləğ nə qədərdir? Biz yazmışıq. Tam iş ilkin məbləğdir. Buraya yazırıq. 100%-ə yenə də x yazırıq. Və qayda eynidir. Yenə də çarpaz vururuq. Yəni 60'ı x-a vururuq, 100'ü 150'ye vururuq. İndi buradan x-in qiymətini tapsaq, x bərabərdir. 100'ü vurarıq 150'ye, bölərik 60'a. Buradan da sıfırlarımız ixtisar gedər. Daha sonra 15'i 6'ya böləndə 5 qalır, 15'i 3'ə böləndə 5 qalır, 6'ın 3'ə böləndə 2, buradan 1, buradan da 50. Yəni, ixtisar aparsaq da cavabı tapa bilərik, 250 manat olur. Yəni, buradan nəticə çıxır ki, bu paltar, bu mal 250 manatdan satılıb, buna endirim edib 150'ye satıblar, 40% endirim edib. Deməli, 250 manatlıq malı 150'ye satıblar, 40% endirim edib, deməli 150 manat olur. İlkin məbləğin 250'ymiş, indi 150'ye satılır. Bəs buna nə qədər endirim edilir? Yenə də baxın, bəziləri çaşıb 250'ni yazırlar cavab kimi, o səhvdir. Desteyir, axırını gətirmir. Axırda 250'dən 150 manatı çıxmağı unutmuyor. 250'dən də 150 çıxanda, deməli, testin düzgün cavabı 100 manat olacaq. Deməli, testimizin düzgün cavabı 100 manat olacaq.
Sonra dedim ben, devam edelim. Demek bir de deyelim, indirim deyelim de burada çıkarıp 100%'dan, artım deyelim de topluyorum. Kalan ise tenasüp kururuz. Tenasüp kuranda da karşı karşıya vurup elde edilir. İndi demeli, keçirik ardına. Demeli, aha burada ne gelir? Böyle bir meseleler olur daha sonra. Mesela deyelim ki, malın kıymetini demek 5 dəfə artırsa, 5 dəfə artırsa qiymət necə dəyişir? Artırsa qiymət necə dəyişir? Qiymət necə dəyişir? Deməli burada nə edir? Burada mənimlə belə bir düstur var. N çıxaq 1, buraq 100 düsturu var. Yəni n-dən 1 çıxırıq, 100-ə vururuq. Və biz burada 5 dəfə artırsaq dediyi üçün 5-dən çıxırıq 1. Sadəcə vuracaq 100-ə. Deməli testin düzgün cavabı 400% olacaq. Bu artımdır. Və bir də var bunun azaltsaq sözü var. Məsələn, həmin sualı dəyişirəm şərtini. Deyirəm ki, malın qiymətini 5 dəfə azaltsaq. Malın qiymətini 5 dəfə azaltsaq. Malın qiymətini 5 dəfə azaltsaq. Qiymət necə dəyişər? Həmin düsturu burada dəyişir forması biraz. Bayaqki düstur, artımın düsturu buydu. N çıxaq 1, buraq 100. Burada isə N çıxaq 1, buraq 100. Təzdən bölürsən N-ə, qayıdıb N-ə bölürsən. Burada bizim N-imiz də 5-dir. Çünki malın qiyməti 5 dəfə dəyişmişik. 5 dəfə azaltmışıq. Artırmamışıq, azaltmışıq. İndi burada 5-dən çıxacaq 1-i, vuracaq 100-ə, təzdən qayıdıb böləcəyik 5-ə. Bu da bizə 80% verəcək. Deməli, malın qiyməti burada 80% dəyişəcək. Bax, burada artımın düsturu mənimdən bu oldu, azalmanın düsturu bu oldu. Bax, bunları mütləq yadda saxlayın. Artımın düsturu budur, azalmanın düsturu budur. Yəni, burada 5 dəfə artıb, yekunda 400% artıb. Burada 5 dəfə azalıb, yekunda 80% buraya azalıb. Düsturları yadda saxlayın. Bir düstur budur, digər düstur budur. Bu azalmanın düsturudur. Bu azalmanın düsturudur. Bu isə artımın düsturudur. Davam edək müəllimlər, keçək ardına digər biraz fərqli suallara baxaq. Aha, belə bir sual var. Biraz çox adam səhv yazır bu sualı. Sual belədir. 20% deməli endirimlə 20% endirimlə satılan malın qiymətini necə dəyişsək itki aradan qalxar? Necə dəyişsək itki aradan qalxar? Aha, burada deməli 20% endirimlə satılan malın qiymətini necə dəyişsək itki aradan qalxar? Burada burada cavablarda çaşdırıb elə 20% artıraq cavabı olur. O səhv cavabdır. Yəni, 20% endirimlə satılan mal deyir, qiyməti necə dəyişsək, bu adam fikirləşir ki, bu 20% endirimdirsə, təsdən mən bunu 20% qaldırsam, itki aradan qalxar və cavabda da 20% artımı göstərir. O cavab sərt cavabdır. Bunun həlli necə olur? Yenə də tam iş 100%-dir. Bura yazırıq, tam iş 100%. İndi bu mal 20% endirimlə satılıbsa, 100-dən çıxıram 20-ni, bu da eləyir 80%. Bu da eləyir 80%. Artıq bu mal 80% ilə satılır. Buraya yazıram 80%-in qarşısına yenə tənasib qururam 100%. Çünki bu mal 20% endirimlə satılır, 80% ilə satılır. Bəs bunun için qiyməti nə qədər idi? 100%. İndi tənasib qururam. Mən bunu 20% artırsam, bu 100 olar da düzdür. Burada yazıram x. Yəni, mən bu faizi necə artırsam, bu 20% itki aradan qalxar. Bax, 100-dən 20 çıxıram 80, 80%-in qarşısına yazıram malın için qiymətini, tam işi 100%. Bax, bura yazıram, bayaqdan deyirəm, tam işi həmişə için qiymətdir. Bura yazıram için qiymət. Aha, bura oldu deməli 100%.
ve ben 84 faizin karşısına 100 faiz yazdıram ve ben bunu 20 faiz artırsam artık bu iki aradan kalkar. Buraya yazdım x tenasürüne. Ve 50 çarpaz vururam yine bayağı çiçimi. 80'i x'e vururam, 20'ni 100'e vururam. Buradan da 80 x beraberdir. 2000 yazsak. 2000 de 80'e bölende x'in kıymeti demeli 25 olur. Böyle çıkır ki artık burada kıymet 25% artırmalıyız. 20% indirimle satılmalı, 25% artırmalıyız. Yani sizin yazdığınız o 20% cevabı səhvdir. 25'dir testin düzgün cevabı. Bak bu sualı tenasüp denedik. Demek yine 20% indirim dedik. Buraya 80% yazdık. Karşısına 100% yazdık. Burada 20%'in karşısına x yazdık. Ve bunu da demeli çarpaz vurup tattık. 80x beraberdir. 20'ni 100'e vurduk. 2000. 2080'e bölende cevap 25% artırmalıyım olacak. Bir de diğer sual biraz olabilir. 20% indirimle deyirsə buraya yazdık. %20 80%. Buraya yazdık 100%. Hemen bunu 20% artırmalıyam ki iki aradan kalksın. Burada da x yazdık. Hashtag x beraberdir 2000. 2000'i 80'e bölende x'in kıymeti 25% artı olacak. Devam edelim müəllimlər. Növbəti suala bakaq. Fərqli suallara. Məsələn bu sual da çox soruşulur. A ədədi, məsələn A ədədi B ədədinin A ədədi B ədədinin 20%'dir. 20%'dir. Şimdi tersine soruşur. B ədədi A ədədinin neçə faizi olar? B ədədi A ədədinin deməli neçə faizi olar? Aha. Deməli burada ne edir? Bak A ədədi deyir B ədədinin 20%'dir. B ədədi A ədədinin neçə faizidir? İki dənə ayrı artı faiz deyil. Buraya yazıram yine. Həmişə tam iş 100%'dir. Və iki dənə ədəd var. Bak A özü də başlayan 100%'dir. Yəni ədəd özü başlayan. B özü də 100%'dir. Və belə olan suallarla deməli yadda saxlayıb. Bak 20%'dir A ədədi. Düzdür. Bunun qarşısına yazsam 100%. Buraya yazıram deməli bu ədədin özünün 100%'i bunun neçə faizidir? B məsələlərin həmsi, bax bu A ədədi deyək B ədədinin 20%'dir. Burada A'nı götürdü 20%, B'ni de götürdü 100%. Bəs A'nın özü neçə faizidir? A'nın özü 100%'dir. Mənə lazımdır A B'nin neçə faizidir? Bax bu A'dır, bu B ədədidir, düzdür. A özü 20%'dir, B özü 100%'dir. Buradan yazım. İndi mən də burada yazdım. A özü 100 olanda B'nin neçə faizi olur? Belə olan sualların hamısını çarpaz vuranda, 100'ü 100'ə vuranda neçə edir? 10.000 edir, düzdür. Belə olan sualların hamısını qısaltsaq, ne edirik belə suallarda? Həmişə 10.000 ədədini verilən faizə bölürük. 10.000 ədədini verilən faizə bölürük. İndi 10.000'i də 20'yə böləndə cavab 500 edəcək. Deməli 500%'dir. Cavab 500% edəcək. Bax. Belə olan suallarda biri digər neçə faiz deyəndə 10.000'ə bölürük. 10.000'i verilən faizə bölürük. 10.000'i verilən faizə bölürük. Bax bunu yadda saxlayın. Bayaq düsturlar dedi. Onun için de bunu da yadda saxlaya bilərsiniz. Məsələn dediyimizi bir dənə də məşqə misallar tətbiq eləyək. Yəni test tapmaq üçün. Tutaq ki A ədədi B ədədinin 40%'dir. B ədədi A ədədi neçə faizdir? Bayaq dediyim kimi 10.000'in sadəcə 10.000. 2 dənə 100'ü 1 vuran da neçə edir? 10.000. Buradan yadda saxlayın 10.000'i. 4 dənə 0 olur. 10.000'i sadəcə böləcək verilən faizə, yəni 40'a. Deməli bu da bizə 250% cavabını verəcək. Testin düzgün cavabı 250% olacaq. Sonra deməli faizdə hansı məsələlər var? Bax ən çox düşər. Mən həmin sualların izahını şablon 100 ədədinlə izah edirəm. Şablon 100 ədədinlə həmin sualları izahını verirəm sizə. İndi həmin sualları izahını verirəm sizə. Hansı suallar olur? Məsələn, sual belə bir sual. Deyir ki, deməli malın qiymətini 20% artırıb. Sonra 20% azaltdılar. Sonra 20% azaltdılar. Qiymət necə dəyişdi? 20% artırıb, sonra 20% azaltdılar.
Qiymət necə dəyişdi? Qiymət necə dəyişdi? Aha, deməli bu bir dəfə artırıblar, bir dəfə azaldıblar. Orada belə bir cavab da olur ki, dəyişmədi cavab olur. Bax, sualı bir doxuyuram. Deməli, malın qiymətini 20% artırıb, sonra 20% azaldılar. Qiymət necə dəyişdi? Belə çaşdıran cavab da olur ki, orada dəyişmədi de olur. Deyil, artırdı, azaldı. Eyni şeydir, ha? Amma dəyişmədi cavabı səhvdir. Bax, burada neyir? Yenə də, mən bütün misalları eyni 100-ə gətirirəm. Yenə də malın qiymətini 100 götürək. Dedik ki, tamış 100-dür. Malın qiyməti 100 manat olsun tutaq ki. Hər hansı bir qiymət məbləğin önəmi yoxdur. 100. Amma 100 qəbul edir. Tutaq ki, malın qiyməti 100 az yenidir. Misal üçün. İndi mən bunu 20% artırsam, 100-ün üstünə gəlirəm 20. Deməli, malın qiyməti oldu 120. Birinci bu oldu. İkinci deyil. Sonra bu cümləni tutardım. 100-ün üstünə 20 gəldim. 120 oldu. Yəni, bax, burada belə yazın. Faizlə yazın. Malın qiyməti 100%-də başlanır. Heç qiymət yazın. O yetər çoxdur pulu. Malın qiyməti 100%. Mən bunu 20% artıranda 120% olur. Sonra təzədən malın qiymətini 20% azaldırlar. Bax, bu 120%-dən yeni qiymətdən. Bax, bu 120% mötərizdə yazıram. Yeni qiymətdir. Yeni qiymətdir. Yeni qiymətdən artıq həmin qiymətin 20%-ini çıxırıq. Ha, 100-ün yox. Bu 100 için qiymətdir. Bayaq dedi 100 için qiymətdir. 100-dən 120-dən çıxırıq 120-nin 20%-ini çıxaq. 120 buraq 20 bölək 100. Yəni faizini necə tapırdıq? Ədədi verilən faizə vurub 100-ə bölürdük. Bu da eləyir 24 edir. Yəni 120-dən 24 çıxanda yekun qiymət 96% olur. Bu oldu 96% yekun qiymət. Yekun qiymət. Və mən yekun qiyməti 96% aldımsa deməli, qiymət necə dəyişdi? Əvvəlki qiymət, ilkin qiymət 100% idi. Yekun 96 olubsa, 100-dən 96 çıxıram, 4% dəyişib. Burada sözün də önəmi var. Artdı yoxsa azaldı? Ona diqqətlə baxanda görünür ki, azalıb. Çünki 100%-dir qiymət olub 96. 96 ədədi təbii ki, 100-dən az olduğu üçün sözlə də burada yazırıq, 4% azaldı cavabı. Baxın, bir də izah edirəm, hələ belə sual düşür imtihana. Yəni, imtihanda iştirak edənə bilir. Malın qiymətini 20% artırıb, sonra 20% azaltdılar. Qiymət necə dəyişdi? Malın qiyməti 100% olur başdan. Yəni, ilkin qiyməti 100% olur. Və mən bunu 20% artıranda, 100-ün üzərində 20 gələndə bu olur 120%. Yəni, yeni qiymət 120 olur. Sonra mən 120-dən çıxıram 120-nin 20%-ini. Yəni, 120 çıxar, 120 bıraq, 20 bölək 100. 120-nin də 20%-i 24 edir. 120-dən 24 çıxanda yekun qiymət 96% olur. Bəs ilkin qiymət nə qədər idi? Əvvəlki qiymət 100% idi. Deməli, 4% azalır. Əgər mən burada 100-dən böyük cavab alsaydım, cavabım artıq olardı. Məsələn, bir dənə də buna aid sual verək ki, tam deməli, başa düşək. Məsələn, mən burada rəqəmləri dəyişim. Burada rəqəmləri dəyişim. Aha. Məsələn, malın qiymətini bax ki, burada dəyişirəm. İndi artırma 30% artırıb, sonra 20% azaltdılar. İndi görək burada nə baş verir. Cavab artdı olacaq, yoxsa azaldı. Çünki o cavabın önəmi var. Cavab variantlarında verir. 20% artdı, 20% azaldı. Yəni, o azaldı, artdı şərtlərə fikir verməzdir. Yenə də əvvəlki qiymət 100% olsun. Mən 100% deməli malın qiymətini qəbul edirəm. Başdan malın qiyməti 100% malın qiymətidir. Aha, indi mən bunu birinci 30% artırmışam. Deməli 100-ün üzərinə gələcəm 30-u. Birinci nəyin edir? 100-lə 30-u topladım. Malın qiyməti artıq 130% oldu. Və bu qiymət yeni qiymətdir. Bura yazıram yeni qiymət. Bura yazıram yeni qiymət. İkinci nəyin edir? 130-dan çıxıram. Bax, 130 yeni qiymətdən. 130-un neysə faizini? Şərti oxuyuram. 20%-ini. Və niyə çıxıram? Çünki azaltdılar şərti var. 130 çıxar. 130 bıraq. 20 bölək 100. 130-un 20%-i 26 edir. Yəni, 130-u 20-yə vurub. 100-ə böləndə 26 edir. 130-dan 26 çıxanda bu 104 hansı qiymət olur? Yekun. Bayaq dedim. 104% yekun qiymət olur. Artıq mən 104 almışam. Bayaqların aldığım cavab 100-dən kiçik idi. İndi görürəm ki, aldığım bu cavab 104 100-dən böyükdür. 104 100-dən böyükdür. Və mən yenə 104-dən 100-ü çıxıram. Bu
Bu eləyir 4%. Və cavabın da 100-dən böyük olduğu üçün sözlə artdı sözünü mütləq yazıram. Deməli, dəyərli müəllimlər, mən bu günləri sizə faiz məsələlərindən geniş izahlar, geniş şəkildə izahlar verdim. Bu videoların davamlı olmağı üçün kanalıma, Telegram, YouTube kanalıma abunə olmağı unutmayın. Yəni, davamlı videolar üçün. Yenə deyirəm, inşallah ki, çəkdiyimiz əziyyət, çəkdiyiniz əziyyət bitməz. Allah əziyyəti qiymətləndirəndir. Hər bizə uğurlar arzuram. Qoşulmaq istəsəniz yeni qruplarıma, dərslərdən də demişdim. Deməli, WhatsApp vasitəsilə əlaqə saxlaya bilərsiniz. YouTube-da da linkdə göstərəcəm. Yəni, Allah qoysa inşallah ayın axırı növbəti qrup açılır. Hər birinizi dərslərimə gözləyirəm. İnşallah video izləyən köməyə dəyər.